neçə ay bundan öncə Elnur Əhmədov Patrulaza müsahibə verərək bildirmişdi ki, Türkiyə Cümhuriyyəti vətəndaşı Mustafa Ümran ona məxsus 134 min ABŞ dollarını iş görmək adı ilə ələ keçirərək ölkədən qaçıb. Əhmədovun digər iddiasına görə isə Xamis Qubadov, Rövşən Hüseynov, İlhan və İlkin Qədimбəyli həmin vəsaiti Mustafa Ümrandan müxtəlif üsullarla alıb, lakin ona qaytarmayıblar. Hazırda Nərimanov rayon polis idarəsində Elnur Əhmədovun müraciəti əsasında Cinayət Məcəlləsinin 182.3-cü maddəsi ilə cinayət işi araşdırılır. Bu iş üzrə 22 sentyabr 2025-ci il tarixində Rövşən Hüseynov şübhəli şəxs qismində saxlanılıb. Bundan bir neçə gün əvvəl Türkiyə vətəndaşı Mustafa Ümran TikTok platformasında paylaşdığı videoda Xamis Qubadov, Rövşən Hüseynov, İlhan və İlkin Qədimбəyliyə pul ödəmədiyini açıqlayıb. O, əksinə Elnur Əhmədova olan borcundan vəkili vasitəsilə 20 min manat göndərdiyini, qalan məbləği isə qısa müddətdə ödəyəcəyini bildirib. Ben Türkiye Cumhuriyeti vatandaşı Ümran Mustafa. Elnur Əhmədovun şikayeti üzerine Bakü'de hakkımda ceza davası açıldı. Bu davada Elnur Əhmədovdan 97 bin dolar alıp alıkoyduğum iddiası alıkoyduğumdan dolayı hakkımda aranan kişi ilan edildi orada. Azerbaycan'da bulunmamam ve Azerbaycan'dan gelemememden faydalanan Elnur ülkesinin basınına röportaj vererek kendisinden aldığım parayı birine verdiğimi iddia etti. Gerçekliği ise ben Elnur'da aldığım parayı kimseye vermedim. Elnur'dan başka kimseye de vermeyeceğim. Elnur'a iade etmem gerektiğini de çok iyi biliyorum. Bu nedenle buradan Elnur'a sesleniyorum ve diyorum ki bu insanlara iftira atmayı bırak. Bu insanların yakasından düş. Bu insanlar aracı olup parayı kurtarmak istediler. Başka da hiçbir şey yapmadılar. Kimsenin para aldığı yok. Sen Azerbaycan'da bulunmamamı fırsat bilerek bu insanlara iftira attın ve Azerbaycan'da bulunmamamı göze alarak zavallı insanlara kötü davrandın. Bunu yapma. Bugün 24 Eylül 2025 avukatım aracılığıyla sana 20 bin manat gönderiyorum ve paranın geri kalanını 27 Eylül 2025'e kadar ödeyeceğim. Buradan soruşturma bürosunu arıyorum ve Elnur Ceyhun'dan aldığın Range Rover'ın bedeli 27 bin dolar. Bu 27 bin doları da bana verdiğin paradan düşeceksin. Soruşturma bürosu bunun zararın tanzimi olarak kabul etsin. Elnur Əhmədov isə dəfələrlə sosial şəbəkələrdə ölkə rəhbərliyinə müraciətlər edərək Xamis Qubadov, İlhan və İlkin Qədimбəyli, eləcə də Rövşən Hüseynovun ona borclu olan Mustafa Ümrandan 134 min dollar alaraq bu pulu ona vermədiklərini və əksinə hədə-qorxu gəldiklərini iddia etmişdi. Qeyd edək ki, adı çəkilən şəxslərin heç birinə hazırki cinayət işi üzrə hələlik ittiham elan edilməyib. Xamis Qubadov və Rövşən Hüseynovun vəkili İlqar Rüstəmov isə Patrulaza açıqlama verərək bunları bildirib. Həmin cinayət işi üzrə bağlı qeyd etmək istəyirəm ki, Elnur Əhmədov tərəfindən dəfələrlə sosial şəbəkələrdə Azərbaycan Respublikası Daxili İşlər Naziri və Azərbaycan Respublikası Baş Prokuroruna müraciətlər edilərək İlkin İlham Qədimбəyli, Xamis Qubadov və Rövşən Hüseynov tərəfindən onun 134 min ABŞ dolları pulunun talanmasını göstərilmişdir. Həmin fakt həqiqətə uyğun deyildir. Belə ki, Elnur Əhmədovun iddialarına görə bu 4 şəxs güya onun Mustafa İmran adlı Türk vətəndaşından 134 min ABŞ dollarına ələ keçirərək pulunu tələb etdikdə isə ona hədə-qorxu gəlmişdilər. Bir neçə gün bundan əvvəl Mustafa İmran tərəfindən TikTok platforması üzərindən video paylaşım edilərək Elnur Əhmədova borclu olduğu 97 min ABŞ dollarla 27 min ABŞ dolları dəyərində avtomobil verildiyini, 70 min ABŞ dollarla 20 min ABŞ dollarının isə Nərimanov rayon polis idarəsində vəkili tərəfindən ödənildiyini, qalıq borcunun isə qısa müddət ərzində ödəniləcəyi göstərilmişdir. Yəni göründüyü kimi bu 4 şəxsin Elnur Əhmədova qarşı hər hansı bir cinayət əməlinin törədilməsindən söhbət belə gedə bilməz. Həmin şəxslər də cinayət işi üzrə onlardan Xamis Qubadov və Rövşən Hüseynov şahid qismində dindirilmişdir. Digər 2 şəxsin isə yəni İlham Qədimбəyli və İlkin Qədimбəyli ümumiyyətlə cinayət işinə heç bir aidiyyətləri yoxdur. Bu Elnur Əhmədov tərəfindən həmin onlara məxsus olan foto şəkillər məqsədli şəkildə paylaşılır. Yəni cinayət işinə ümumiyyətlə heç bir aidiyyəti olmayan Ənvər Qədimбəyli və Yusuf Qədimbəylinin şəkilləri paylaşılır. Onlar barəsində ilkin ərizəsində, izahatında və ifadəsində ümumiyyətlə Elnur Əhmədov heç vaxt bildirməmişdir. Bununla bağlı artıq məhkəməyə də müraciət edəcəyik. Yəni bu şəxslərin ümumiyyətlə bu cinayət işinə aidiyyəti olmayan sosial şəbəkələrdə foto şəkillərinin paylaşılması, onların cinayət işinə heç bir aidiyyəti olmadığı halda barələrində danışılmalı. Hesab edirik ki, bu zərər çəkmiş
edilmiş şəxs tərəfindən cəmiyyətin diqqətinin cəlb edilməsi üçün edilmiş məqsədli bir addımdır. Hal-hazırda həmin cinayət işi üzrə demək, nə Rövşən Hüseynov, nə Xamis Qubadov, nə İlkin Qədimbəyli, nə də İlham Qədimbəyli təqsirləndirilən şəxs qismində cəlb edilməmişdir. Onlara heç bir ittiham elan edilməmişdir. Qeyd etmək istəyirəm ki, həmin cinayət işi üzrə Rövşən Hüseynov 22 sentyabr 2025-ci il tarixdə şübhəli şəxs qismində saxlanılmışdır. Sonradan onun şübhəli şəxs qismində statusuna da xitam verilmişdir. Yəni Rövşən Hüseynovun cinayətin törədilməsinə heç bir aidiyyəti yoxdur. Lakin sosial şəbəkələrdə isə Rövşən Hüseynov barəsində qətimkan tədbiri qismində həbsin seçilməsinə dair məlumatlar yayılmışdır. Qeyd etmək istəyirəm ki, həmin məlumatlar da həqiqətə uyğun deyildir.